Aparıcı Xoşqədəm Hidayət qızının məhkəməsinin vaxtı məlum olub. Məhkəmə prosesi may ayının 26-sı saat 15:30-da Nərimanov rayon məhkəməsində hakim Gültəki Nəsədovanın sədrliyi ilə keçiriləcək. Xatırladaq ki, Xoşqədəm Hidayət qızı Vəkillər Kollegiyasının üzvü Bəhruz Bayramovun müraciəti ilə Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə xüsusi ittiham qaydasında məhkəməyə verilib. Vəkil Xoşqədəm Hidayət qızını efirdə təhqiqat və ya ibtidai istintaq məlumatlarını yaymaqda ittiham edib.